Bir dənə mumcuq almışam. Onu sizə göstərməsəm olar. Göstərmək istəmirəm axı. Gəlin görək təhlükəli dükandan nələr almışam. İlk öncə yulkalarım. 6 nömrə tanısı. Və qəşəng bu dəfə qəşəng kristallar almışam. Əminəm ki, vurulacaqsınız. Rənginə baxın. Ya, çox qəşəng. Və çanta üçün təbii ki, bu kristallar çox almalıyam. Qəşəngdir. Kristallarıma baxın. Qəşəng bomba süper çantalar gəlir. Və hamının soruşduğu qızıl gül klipsi. Və elə klipslər gəlir təzə. Vay vay vay. Onları. Ah. En güzellerden, en yenilerden. Çok geçer. Bu benim favorimdir. Ya belə, yüzü belədir. Hətta güzel. Ben de çok beğendim. İndi keçək mıncıqlara. En sevdiğim bir vadi. Ne deyirlər bunlar? Elə bir süt rəngidir də. Rəngli, hədiyənə rəngli. Aralarındakı fərq odur ki, bu daha tüzdür, bu isə mat. Aralarındakı fərq bu. Və çəhraylarım. Və bir dənə də çəhrayı Allah gözünü doydursun. Bir qara muncuq almışam. Muncuq matdır. Qaranı matır. Bilməm, burada videodan görsənmir. Ya ümid edirəm ki, çantanı toxuyanda o çantada o effekti ala biləcəm. Muncuq mat muncuq. Eləyir mat. Parıltılı deyil. Belə bir təşəkkürli almışam. Bilməm, buna nə deyirlər? Gül pulsunu deyirlər, nə deyirlər? Siz mənə şərhlərdə yazın, bu rəngə nə deyirlər? Elə bir göy rəngi almışam. Elə bir gözəl rəng tapmışam. Çünki hər dəfə gedəndə o mağazada ən qəşəng rəngləri tapıb çıxartıram. Ne qəşəngdir. Hətta, moruk. Buraya biraz bardo olur. Çok qəşəng. Gümüşlər. Qəşəng ən keyfiyyətli gümüşlü mumcuqlar məncə hobidədir. Yəni şəhriz. Da qəşəng. Bir dənə mumcuq almışam. Onu sizə göstərməsəm olar. Göstərmək istəmirəm axı. Şöyle de keyifli. Özü de rənglidir. Özü de fosfordur. Almayın siz. Benim o. Siz almayın. Hatta. Ondan bilirəm nə toxuyam.